COP29'da iştirak edecek qonaqlar üçün bugündən vahid online rezervasiya sistemi istifadəyə verilib. Bu barədə xarici qonaqların yerləşdirilməsi və turizm imkanlarının təqdimatı mövzusunda keçirilən mətbuat konferansında məlumat verilib. Qeyd olunub ki, COP29'la bağlı turizm sahəsinin hazır vəziyyətə gətirilməsi üçün artıq işlərə başlanılıb. COP29 Azərbaycanın ekoturizm, agroturizm, dayanıqlı turizm kimi yeni sahələrdə geniş potensiala malik olduğu haqda məlumatların artırılmasına da töhfə verəcək. Dövlət Turizm Agentliyinin sədr müavini Azadə Hüseynova mühüm tədbir zamanı xarici qonaqların yerləşdirilməsi və turizm imkanlarından danışdı. Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. COP29-da iştirak edəcək qonaqlar üçün vahid onlayn rezervasiya sistemi bugündən aktivdir. Qonaqlar platforma vasitəsilə otel rezervasiya edə bilər. Saytda həm otel seçmək, həm də tədbirlərin keçiriləcəyi məkanlar barədə məlumat almaq mümkündür. Sayta artıq Bakı, Sumqayıt və Abşeron ərazisindəki əksər otellər daxil edilib. Platformada istənilən ulduz dərəcəsinə uyğun yerləşmə müəssisəsi mövcuddur. Müvafiq olaraq qiymətlər də ulduz dərəcəsindən və otaqların növündən asılı olaraq dəyişir. O da vurğulanmalıdır ki, dövlət bu platformada qiymət tənzimləsində iştirak etmir, qiymətlər sahibkarlar tərəfindən müstəqil şəkildə müəyyən edilir. Amma əlbəttə tərəfimizdən otellərə qiymətlərin digə COP tədbirləri ilə müqayisə edilərək optimal şəkildə təyin edilməsi tövsiyə edilib. Platformaya yerləşdirilən otellərdən tədbirin keçiriləcəyi əraziyə birbaşa nəqliyyat təşkil olunacaq. Məleyin Qlablı, Əli Ələkbərov, ATV Xəbər.